Bismillahir-rahmanir-rahim ve bih nestaein ve sallallahu ala seyidina Muhammedin ve alihi't-tahirin ve la'natullah ala arda'ihim ecma'in. Bir daha özümü və sizləri cümədə Allahdan qorxmağa, taqvalı olmağa dəvət edirəm. Bəhsimiz iman barəsində idi. Və bugünkü bəhsimiz imanla bağlı, imanın insan həyatında olan bu rolu barəsində olacaq. İman varsa, iman əhli hesab olunursa, o inandığı iman, qəbul etdiyi Allah, peyğəmbər, axirət onun həyatında görsənməlidir. Ağar həyatında görsənmirsə, o həqiqi imanlı deyil. Peyğəmbərimiz Allahın salamı olsun ona və əhl-i beytinə öz kəlamında bu nöqtəyə işarə edib. Və Quran-ı Kərimdə də Allah Taala bu məsələyə bizim diqqətimizi çəkib. Allah Taala Quran-ı Kərimdə Bəqərə surəsində faizə pul verməklə bağlı 2278-ci ayədə belə buyurur: Ey iman gətirənlər, Allahdan qorxun və əgər imanınız varsa, sələmin qalanından əl çəkin. Allah Tala Qurani-Kərimdə buyurur ki: Əgər imanınız varsa, faizdən uzaq olun. Əvvəldə deyir: Ey iman gətirənlər, ey möminlər, mömünsən, Allahı inanırsan, peyğəmbərə inanırsan, axirətə inanırsan, deyir faiz pulu vermək haramdır, günahdır. Faiz haramdır. Bu başqa insanlara ziyandır. Bir nəfərin qazanıb başqalarına ziyan salmasıdır. Əgər mömənənsənsə, Allah'a inanarsansə, daha faizə pul vermə, sələmdən çəkin. Əgər deyirsənsə, inanıram, amma inandığını əməldə göstərmirsənsə, Quran məntiqində Quran burduğu kimi, əgər mömənisən isə, deməli mömən deyilsən. Həqiqi mömən hesab olunmursan. Peyğəmbərimiz Allahun salam olsun ona və əhl-i beyinə öz hikmətlik kalamında belə buyurur. Kim xalis və saf niyyətlə La ilaha illallah deyərsə cənnətə daxil olar. Saf niyyətlə desin La ilaha illallah, xalis niyyətlə. Soruşdular Peyğəmbər, onu necə xalisləşdirmək olar? La ilaha illallah kəlməsini necə xalis, saf niyyətlə demək? Peyğəmbər buyurdu. Onu Allahın haram buyurduqlarından saxlamaqla. Görün bu adam ki, deyir La ilaha illallah şəhadət gətirir. İmanlı olduğun, mömin olduğun deyirsə, bu dediyi kəlmə onu günahdan saxlır ya yox. Yoxsa günaha çatanda Allah yaddan çıxır. Günaha çatanda la ilaha illallah dediyi Allahın adlarının çaydığı yaddan çıxır. Yenə də peyğəmbər buyurur. La ilaha illallah kəlməsi onu deyən üçün həmişə xeyirli olar. Bu kəlmə xeyirlidir. Ən böyük İslamda kəlmədir. Allahdan başqa tanrı yoxdur. La ilaha illallah. Kim bunu desə onca xeyirli olar. Amma bu şərtləncə onu yüngül hesab etməsin. Bunu yüngül hesab etmək necə olar? La ilaha illallah kəlməsin deyir, amma yüngüldür, yanaşır bu işə. Necə olur bu? Peyğəmbər buyurur, onu yüngül sayması günahkarlığın aşkar olması. Deyir, Allah var. Aşkar da günah eləş. Çirkin sayılmaması. Günaha nifrət etməlidir, günahdan acıq olmalıdır. Yoxdur və aradan qaldırılması fikrinə düşməməsidir. Günah aradan qaldırmaq tövbə etmək fikrinə deyil. Bəs necə mömündür? Deyirsən axı, həqiqətən Allahdan başqa bir tanrı yoxdur. La ilaha illallah. Peyğəmbərin adını axirə çəkirsən. Bu kəliməni deyirsənsə, amma bu kəlimə səni günahdan çəkindirmirsənsə, hətta bu kəlimənin özünə yüngül yanaşırsan. Sanki atacan deyirsən, amma ata yerinə qoymursan. Dost, qardaş deyirsən, qardaş yerinə qoymırsansan, əməldə göstərə bilmirsənsən bunu. Onda bu dediyin qardaş kəlməsi düzgün çıxmır. Ata, can, ana can dediyin kəlmə əməlinlə təsdiqlənmirsə düzgün çıxmır. Ağar Allah deyirsənsə, la ilaha illallah deyirsənsə, amma əməldə onu göstərə bilmirsənsə, əksinə, günahdan uzaq olmursansə, deməli sən bu kəlməni həqiqi demirsən. Peyğəmbərimiz öz hikmətlik kalamında belə buyurur. Allah təala Mənə sifariş etmişdir ki, ümmətindən kim la ilaha illallah cümləsi ilə yanıma gəlsə, behişt ona olacaqdır. Vacib olacaqdır. Peyğəmbər buyurur ki, Allah mənə belə deyib. Kim ümmətindən həqiqətən la ilaha illallah cümləsi desə, mənim yanıma belə gəlsə qiyamatta o behiştə daxil olacaq, vacibdir ona behişt. Bu şərtləmən ki, o la ilaha illallah cümləsinə bir şey qarışdırmasın. Ona bir şey qatmasın. Soruşdu da Peyğəmbər: "La ilaha illallah" kəlməsinə bir şey qatışdırmaq necə olur? Ona bir şey qatmaq necə olur? Peyğəmbər buyurdu: "Dünyaya hərisdir. Dünya malını yığmaq. Bu adam baxırsan dünya üçün yaşayır. Hərisdir. Dünya malına hərisdir. Dünya malını yığma ilə, toplamaqla məşğuldur. Və onu başqalarına xərc edir. Kasıb yeda salır. Faqirlərə alın açmır. Sonra peyğəmbər bir söz deyir. Bax bu bizi qorxudmalıdır. Dətdiyi söz, yəni la ilaha illallah peyğəmbərlərin sözüdür. Amma əməli isə zalımların əməlidir. Bir adam ki la ilaha illallah çalması deyir, bu kəlimə çox müqəddəs kəlmədir. Peyğəmbərlər bu sözü deyib. Peyğəmbərlər gəlib bu sözü bizə öyrətsin. Deyin la ilaha illallah. Amma bunu deyib Dünya inanmış oldusa, anca özün yaşıyırsa, kasıbları unudursa, bu bir nümayəsini peyğəmbər deyib. Bu la ilaha illallah kəlməsi onu günahdan çəkindirmirsə, deməli bu adam dildə peyğəmbərlərin sözünü desə də, əməldə zalımların əməlinin təkrarı edir. İmam Sadiq əleyhissalam bir gün yanında bir sahablardan birinin qardaşını soruşur. Qardaşın necədir? Cavabında deyir ki, qardaşım yaxşıdır, amma yenə də həmin əqrəldədir. Yenə də sizin imamlığınızı qəbul etmir. İmam soruşur ki, bizim imamlığımızı qəbul etmir. Nə dəlil gətirir? Nəyə əsasən haqq olan imaməti qəbul etmir? Qardaşı deyir ki, iddiası budur ki, mənim imanım təqvam qoymur. Bə, sözə bax. Göy. Təqvam qoymur ki, İmam Sadiqin imamətini qəbul edirəm. İmam Sadiq əleyhissalam cavabında deyir ki, gedib qardaşına deyirsən. Onun imanı filan vaxtı, gecə vaxtı, qaranlıqda çayqırağında harda idi? Gəl getdim qardaşıma dedim. Qardaşım deyicə həqiqətən. Bunu heç kəs bilmir. Orda mən olmuşam bir qadın olub, bir də Allah. İmam bunu hardan bildi? Görürsüz? İmam adama başa salır ki, "Əg deyirsən mənim təqvam, imanım qoymur məni." Necə ki, bəzən bu gün iddia elir ki, təqvamızdan bu görürük, imanımızdan, İslamı sevməyimizdən bu görürük. Onlara sual verir ki, sizin İslamı sevməyiniz, təqvanız, imanınız falan vaxtı harda idi? Ancaq namazda idimi? Ancaq oruç tutmaqda mı? Əgər günahdan çəkindirmirsə dediyimiz şərlərl, calamlar, oxuduğumuz ayələr bu həqiqi iman, təqva hesab olunmur. Allah bizi həqiqi iman əhlindən qərar versin.